Bu günləri işçidən bunu tələb elirlər. İşçi mənim qolum olsun. Robot. Səhərdən axşamadən dayanmadan işlətsin. İşçi də müdirdən biləsən nə istəyir. Elə mən burada fırlanan, gezim, ayın axırında pulmu versinlər. Qardaş qazandırmamısan he, onu. Nə tələb elirsən? Gərək qazandırsan ki sənə versinlər. Və ya sən o İctsini düşünəsən ki, sabada işə çıxa bilsin. Bular hamısı anlaşığlımalar üzərində olmalıdır bu cəmiyyətimizdə. Bular olmadığı təqdirdə, təqdirdə başlayır orda kibirlər yaranmağa, bir-birlərini bəyənməməyə yaranmağa, şikayətlər yaranmağa və baxacaqsan, cəmiyyətin hər bir üzvü bir-birinə qarşı qəzəblidir və bilərsiz ki, bu qəzəb şeytanın simalarındandır. Şeytanın da xassı simaları var.